Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığı ilə işğaldan azad olunmuş Şuşa şəhərinin təhlükəsizliyinin gücləndirilməsi, şəhərdə hərbi və hüquq mühafizə orqanları arasında koordinasiya işinin təşkili məqsədi ilə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General-Leytenant Əli Nağıyevin 19-20 noyabr tarixlərində Şuşa şəhərinə xidməti səfəri olub. Baku TV Dövlət Təhlükəsizlik Xidmətinin saytına istinadən xəbər verir ki, qeyd edilən səfər çərçivəsində xidmət rəisi həmçinin Füzuli şəhəri və Hadrut qəsəbəsində Dövlət Təhlükəsizlik Xidmətinin yeni fəaliyyətə başlamış yerli şöbələrinin təchizat məsələləri və iş şəraiti ilə tanış olub. Müdafiə Nazirliyi və digər strukturların əməkdaşları ilə görüşlər keçirib. Qarşıda duran birgə vəzifələr müzakirə oldu. Qeyd edək ki, Prezident İlham Əliyev oktyabrın 29-da Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərində müvəqqəti xüsusi idarə etmənin təşkili haqqında fərman imzalayıb. Fərmanın icrasına uyğun olaraq işğaldan azad edilmiş ərazilərə Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin İdarə və Daxili İşlər Nazirliyinin polis şöbələri köçürülməlidir. Həmçinin Azərbaycan Respublikasının inzibati ərazi bölgüsünə müvafiq olaraq polis şöbələri müvəqqəti komendantlıqlar kimi hər rayon üzrə xüsusi idarə etməni həyata keçirilir.